Salam hörmətli abituriyentlər, gələcəyin tələbələri. Bu gün sizə 1-ci və 2-ci qruplar üçün növbəti sınaq izahı çəkəcəyik. Blok sualları. Seçdiyim suallar 2015-in DİMİ sınağında düşən suallardır. Sırf DİMİ suallardır. Çalışdığım qədər buraxışda necə dəstək olurumsa, blok imtihanında dəstək olurum. Sadəcə buraxışda dəstək çox olurdum və çoxlu baxış gəlirdi. Sizlər çox paylaşırdınız. Həddindən artıq baxışımız çox gəlirdi. Amma blok imtihanında həddindən artıq az gəlir. Çünki səbəb odur ki, çoxunuz bloka ciddi yanaşmırsınız. Amma anlamırsınız ki, ən vacib hissə bu blok imtihanıdır. Birinci imtihan fərq edir. Bir və yaxud iki hər ikisini hazırlaşmaq lazımdır. Çünki buraxış nəticələri yüksək olub. Onda məcburdur ki, blok nəticələri də uşaqla yüksəldəcək. Əziyyətə qarşı kanala abunə olub paylaşmağı unutmayaq. Hər bir şagird yararlana bilsin. Həmçinin 9-10 siniflərdən izləyənlər növbəti tədris ili üçün qeydiyyatımız başlayıb. Abituriyent qeydiyyatlarımız kimlər istəsə əyani hazırlığımız 28 may və Xırdalan arasında olacaq. Onlayn hazırlığımız isə Azərbaycan istənilən bir bölgəsindən qoşula bilərsiniz. Dərslər avqust ayında başlayacaq. 10-cu 11 siniflər həftədə 3 dəfə. 8 və 9 siniflər həftədə 2 dəfə. Həm onlayn, həm əyani şəkildə. Şəhər birinci sual nə deyir şərtdə? Hansı şərt ödənilikdə A1 plus B2 və A2 plus B2 ədədlərinin fərqi həqiqətdir? Həqiqət nə deməkdir? Həqiqət o deməkdir ki, A'lar qalsın. A'lar qalsın deyə tərəf-tərəfə çıxsaq, onda A1 fərqi A2 olmalıdır. Çünki belə bir yazı olacaq. A1 plus B1-i. Çıxaq A2, çıxaq B2. A1 ilə A2 qalmaq üçün A1 fərqli olmalıdır. B1-lə bərabər olmalıdır ki, geçsin. Yəni 1-ə variantı. İkinci sual, inteqral sualı düşəcək və belə bir rahat suallar düşməlidir. 2-dən 3-ə 1 çıxa x kubun açılışını yazıram. 1 çıxa x, 1 plus x plus x kvadratı bölək 1 çıxa x, 1 çıxa x-lər x-a getdi. Nəyin törəməsi 1-dir x plus nəyin törəməsi x-dir x kvadrat bölək 2, nəyin törəməsi x kvadrat. X kubu bölək 3 oldu 2-dən 3-ə. O da bərabər. 3-ü yerinə qoyuram. Onu 3 plus 2-də 9 üstə gələk 3-də 27 çıxaq. 2-nin yerinə qoyuram. 2 çıxaq. 2-də 4 çıxaq. 3-də 8. Bu da bərabərdir. Bu 3 plus 29 12 12 bu ikisini cəm 12 bir də bu fərqi 2 10 ondan da 2 çıxıram. Bu ilə 8 üstə gələk 2-də 9-u yerinə yazıram. İxtar gəlir. Orta məqrəz 6-da 27 çıxaq 6-da 16. Bu deyir 8 plus 6-da 11. Bunu da 8-dən 6-da 11 edir. Bu deyir 6-da 59. 2-yə variantı. 3-cü sual 2 tangens 2 alfa vura tangens alfa. Uşaq açılış yazıram. 2 tangens 2 alfanın yerinə yazıram ki 2 vuraq. 2 tangens alfa bölək 1 çıxar tangens kvadrat alfa. Yeni yazdığım belə yazır. Tangens kvadrat alfa vuraq. Bu da oldu tangens alfa. Aşağıda tangens 2 alfa nasıl için yazdım. Yine 2 tangens alfa bölək 1 çıxar tangens kvadrat alfa. Çıxaq. Tangens alfa bunu da orta məxrədə getirəndə olur. Çıxaq. Tangens alfanı da bura vuranda olur. Tangens alfa çıxaq tangens kubu alfa. Daha doğrusu üstə gerek. Bu da bərabərdir. Yuxarıda olur. 4 tangens kvadratı alfa aşağıda 1 çıxar tangens kvadratı alfa bölək bunu yazıram 1 çıxar tangens kvadratı alfa bu deyilir tangens alfa üstə gəlir tangens kubu alfa şu anda vuraq olanda bunlar tərs olacaq ya da birbaşa yazmayaq 4 tangens kvadratı alfa bölək 1 çıxar tangens kvadratı alfa vuraq olub 1 çıxar tangens kvadratı alfa aşağıda tangens alfanı çıxarsa biri buradan yazıq. Aşağıda tangens alfanı çıxarsam qalır burada 1 plus tangens kvadrat alfa. 1 çıxar tangens kvadrat alfalar getdi. Bunun biri ilə bunun biri getdi. Yerdə qaldı 4 tangens alfa bölək 1 plus tangens kvadrat alfa. Bu da olur 4. Tangens alfanı da yazıram. Aşağıda 1 plus tangens kvadratı alfanda və yaxud belə yazıq. 4 vuraq sinus alfa bölək kosinus alfa vuraq bölək daha doğrusu 1 plus tangens kvadratı alfa 1 bölək kosinus kvadratı alfadır.
Bu da oldu 4 sinüs alfa bölü kosinüs alfa vura kos kvadrat alfa. Bundan da bunun biri gitti. Kaldı 4 sinüs alfa kosinüs alfa. Bu da 2 sinüs 2 alfa demektir. Bu bir yolu. İkinci bir yolu da diyebiliriz. İkinci bir yolu yerine buzak koymanı da yazabiliriz. Dördüncü sual. Buzaklardan hangisi 2 çarpı düzkat arasında buzak olabilir? Olabilir. 2 çarpı düzkat arasındaki buzak iti buzaklar olmalı. İti buzaklarda yalnız 2 ile 4, hashtag 5 ve hashtag B variantı. Beşinci sual. Logaritma sualı bir çetinde 20 çıxaq, 2 üstü 2 vıraq, 2 üstü logaritm 2 əsasdan 5. Bunu belə yazdıq. Vıraq. Logaritm 5 əsasdan 10 da yazdım. 3 üstü 3 də 1. Vıraq. Logaritm 3 əsasdan 5 üstü 3. Bu da beraber. Bu olur 23 çıxaq. 2 üstü 2 midir? 4. Vıraq. Bundan bu 7 elədik. 5. Vıraq. Bu keçdi qaba 3-də 1. Burada da keçdi 3 keçdi qaba. Vıraq 3. Logaritm 5 yazısından 3. Vıraq 3 yazısından 5. Bunlar da gedir. 3-də 1-də 3 gedir. 23-dən çıxıram 20-sin. Cavab elədi neçə? 3. 5-i cavab. A variantı. 6-cı sual. A çoxun elementlərinin sayı 23, NA 23, NB 11, onların ortak elementlərinin sayı NA kəsmə B 4, bu çoxluqların birləşməsindən, birləşməsi nə olur? 23 plus 11 çıxaq 4, 34 çıxaq 4, 30, birləşməsindən təsadüfən götürülən bir elementin, yəni məxrəc olacaq 30-dan 1, bir elementin ortak element olması ihtimali. Ortak elementte 4 tane. C 4'ten 1. Bu deri 30'da 4. O deri 15'te 2. 6'ya cevaptı. Variantı. 7. sual. A 3-10 noktasını kesilse parabolanın tepe noktasının koordinatları. Cemil tepenin 3-10 yerine koyuyorum. 10 beraber 3'ün kvadratı çıkar. 2 vurak 3 plus C. C de beraber 10 çıkar. 9'dan çıkaram 6'sın. 3. 10 çıkar 3. C ile de 7. Gətirib yerinə qoyuram x kvadrat çıxaq 2x plus 7. Təpə nöqtəsinin koordinatları cəmi təpin n bərabərdir. Bu 2 bölü 2. 1, n də bərabərdir. Mənfi 1 bölü 2 ayrı. 4 arası 4 vuraq 1 vuraq 7 çıxaq. Mənfi 2-nin kvadratı bölü 4 vuraq 1. Bu deyirik 28 çıxaq 4, 24 bölü 4, bu deyirik isə 6. Təpə nöqtəsinin koordinatları cəmi təpin o da 1 plus 6 ilir, o deyirik 7. 8-ci sual, limit sualı, limit. Pi bölü 2-ni məxrəcə yerinə qoysaq, eləyir 2 pi, o da 1 eləyir, məxrəc 0 eləyir. Ona görə də məxrəci belə sadələşdiririk. 1 çıxa cos 4x yazırım ki, 2 vuraq, 1 çıxa cos 4x bölü 2 deməkdir. Yuxarıda kök atdı, 2 vuraq, modulda sinüs 4x. Bərabərdir. Limiti axırda da yaza bilərik, problem yoxdur. Kök atdı 2 sinüs 4x, yəni vaxt gedir deyə. Aşağıda bu iri kök atdı 2 vuraq. O bir kökün altında 1 çıxa cos 4x bölü 2, bu sinüs kvadratı 2x deməkdir. Kök atdı 2-lər getdi. Qaldı burada sinüs 4x modulda. Sinüs 4x də yazıram ki, 2 sinüs 2x bölü cos 2x. Aşağıda da bu olur. Modulda sinüs 2x çıxır. Əslində burada da. Sinüs 2x-lər gedir. Qaldı yerə 2 cos 2x. 2 cos 2x yerinə də pi bölü 2 qoysaq. Amma sadəcə qalan moduldur. Baxın, əsas məsələ moduldur. 2 cos 2 vuraq pi bölü 2. Əslində cos pi mənfi 1-dir. Qabaqca 2 vuraq mənfi 2. Sadəcə mənfi 2 çıxmır deyə yerinə nə olur? C 2 olur. O da C variantı. 8-də cavab C. 9 radiusu 10-sa 10 olan çevrənin AB qövsünün söykənən daxilə çəkmiş bucağı. Radiusu 10 olan çevrənin AB qövsünün söykənən daxilə çəkmiş bucağı. Pi bölü 4. Pi bölü 4 yəni 45-dir. AB qövsünün uzunluğunu tapın. Radiusu da 10. AB qövsünün uzunluğu 10-da baxın. Radiusu da 10'dursa və 45 isə bura, onda avtomatik olaraq neçədir? 90'dır. 10'un burası AB qövsünün uzunluğu olur.
Qosun uzunluğu L bərabərdir. M bölü 360 vurak 2 pir. Bu dediğin necə? M 90 bölü 360 vurak 2 pi radius 10. Bunda bu ixtisa gedir. Qaldı burada 4. 4 ilə 2, 2. 2 ilə də 15. Cavab edir 5 pi. 9 da C variantı. Onun sual ifadənin vurqlarını ayırın. Bu ikisindən əslində buradan 5x, y çıxada bilərik. X kvadratı, bəli, bu ikisini 1 götürürük. X kvadratı plus y kvadratını 1 götürürük. Üstə gələk buradan da 5x, y çıxadıram. Burada da qalır x kvadratı plus y kvadratı. Bu deyir x kvadratı plus y kvadratı. Bu deyir 1 plus 5xy. O da hansı cavabdır? C variantı. Ona da C variantımızdır. 11-ci sual. Bərabərsiz əldədiyin hər tərəfin 2-yə vurum əvvəlcə. Mənfi 6 kiçik bərabər 4 çıxar 5 x kiçik bərabər 8-dən. Sonra hər tərəfindən 4 çıxıram. Bu olur mənfi 10 kiçik bərabər mənfi 5 x kiçik bərabər 4-dən. Hər tərəfindən mənfi 5-ə bölən zaman işarə dəyişəcək olur. 2 böyük bərabərdir. 2 böyük bərabərdir. Mənfi 0-dan 10-a 8. Mənfi 0-dan 10-a 8-dən 2-yə qədər. 11-ə 1. 12-yə. Bərabər gəlmiş budağın yan tərəfinə paralelin ortaq xətti. Yan tərəfinin paralelinin ortaq xətti 4. Üçbucağın perimetri 20. 4 isə yan tərəfinin paraleli, onda yan tərəf olur 8. Burada olur 8. Üçbucağın perimetri 20-dir. 8 plus 8 plus x bərabərdir 20-yə. X də bərabərdir 4-ə. Oturacağını tapın. Oturacaq da oldu 4. E variantı. Burada şu anda həm birinci qrupla baxa bilər, həm ikinci qrupla. Çünki bizə 27 sual eyni olur. Yerdə qalan 3 situasiya, situasiya və açıq tipli sualları da seçmişəm. X-ə 7, asanlar da var sualların içində, çətinlər də var. Onu yazdım kök adlı x-in kvadratı, çıxa 7-nin, kök adlı 7-nin kvadratı. Bu da olur kök adlı x, çıxa kök adlı 7. Bu deyir kök adlı x, çıxa kök adlı 7. Böyle kök adlı x plus kök adlı 7. Bu da kök adlı x, çıxa kök adlı 7-dir. Bunlar da x-a gedir. Qaldı kök adlı x plus kök adlı 7. 10-sa variantı. 14. Birinci velosipedçi 30 km məsafəni ikincidən 30 dəqiqə tez getmişdir. Cavab saatindən deyə 30 dəqiqənin artırma saati çevirin. Bu edir 0.5 saat. İkinci velosipedçinin sürəti birinci velosipedçinin sürətindən 2 km azdır. Azdırsa birinciyə x desəm, ikinci olur x plus. Yox, birinci olur x plus 2, ikinci olur x. İkinci velosipedçinin sürətini tapın. İkincidən 30 dəqiqə tez getmiş. 30 km yol düzdür. T bərabər s bölü f-yə. Hansı birinci gedir? Birinci velosipedçi 30 km məsafəni ikincidən tez gedir. Tez gedirsə, demək onu ikincidən, birincinin çıxsa cavab verir. Onda ikincidən birincinin sürətini, bak ikincini tapıb 30 bölək. 2 çıxaq 30 bölü x plus 2 bərabər neçəyə? 0.5-ə, yəni 2-də bölə. Bu da olur orta məxrəc x vuraq x plus 2-də 30 x plus 60 çıxaq 30 x bərabər 2-də bölə. 30 x-lər getdi. Bu deyir x kvadrat plus 2 x bərabər 120-yə. X kvadrat plus 2 x çıxaq 120 bərabər 0-a. Oradan tənin kökləri alınır. Buradan tənin köylü aralığında biri mənfi 12, biri də 10-dur. Bizə mənfi götürən mər, onu götürürük sürət. Bizə hansı soru ki, ikinci velosipedinin sürəti o deyir 10 olur. 14-də cavab. D variantı. 15. AC bərabər BC. AC bərabər BC isə onu bərabər yanlış bucaqdır. AD də bərabər BD-yə. Demə onda bu oturacaq çəkildi həm hündürlükdür, həm mediandır. Həm təmbələndir. Həmçin bu bərabər yanlış bucaq, amma 90 dərəcə düz bucaqlı bucaqdır. CO 2-dir isə onda bura aşağı gəlir 1-dir və düz bucaqlı bucaqdır. Düz bucaq təpəsini çəkilən median bərabər yanlış. Median hipotenuzun yarısına bərabərdir. Onda AB-miz də neçədir? AB-miz də edir 6. SABC-ni soruşur. SABC bərabərdir 2-də 1 vuraq, 6 vuraq 3. Bu deyir 3-ü də 3-ə vuraq neçə? 9. 15-ə cavab A variantı.
16 konsinyans sətrinin sayəsi oturacağın sayəsini 3 dəfə böyütdü. Konsinyans sətrinin sayəsi SM bərabər 3S oturacağı. Konsun ox kəsin sayəsi SOQ bərabər 8 kökətli 2. Onun həcmini tap. SN PR L bərabər 3 PR kvadrat. Buradan da pi ilə pi-ni aparıram. Daha doğrusu pi ilə pi-ni aparıram. R ilə R kvadratın birini aparıram. Alınır R bərabər 3. Və konsun ox kəsin sayəsi 8 kökətli 2. Konsun ox kəsi nədir? Konsun ox kəsi 3 olur. Üçbucağın sayəsidir. Yəni S bərabərdir. S bərabər 2 ilə 1 vuraq. 2 R vuraq H. Bu H, bu R, bu R, bu da R. Buradan buradan gedir R H. Demək R H-mız da RH ile beraber demek 8 kökətli 2'ye. Bizden de konsun neyini soruşur? Həcmi. Konsun həcmi de V beraber de 3'te 1 pi r kvadratı H'dir. 3'te 1 pi r kvadratı H. Şimdi buradan neyi bilmeli? R beraber 3 R'den. R beraber 3 R'den de bize lazımdır ki bura 3 R yazsa. H'dan R'i ile bir əlaqələndirmə lazım. Burada olur H kvadratı plus R kvadratı beraber 9 R kvadratına. Buradan H kvadratı beraber 8 R kvadratına. H ile beraber 2 kökətli 2 R. 2 kökətli 2 R. Həmçinin getirip onu yerine koysa. Bu olur R vura 2 kökətli 2 R beraber 8 kökətli 2. Kökətli 2 R getdi. Onda R kvadratı beraber 2'ye. R kvadratı beraber 2'ye. R de beraber kökətli 2'ye. R də bərabər kökətli 2, onu gətir yerinə qoyuruq. 3-də 1 pi vuraq. Kökətli 2 nəyə kvadratı vuraq. H-mız da nə idi? 2 kökətli 2 R. Və oradan H bərabər 2 kökətli 2-ni də vururam. R-ə kökətli 2-yə. Bu deyir 4. 4-də vururam 2-yə 8. Uşaq, üzrlü sayın. Biz burada radiusu səhv tapmışıq. Bu R ilə bu yazını dəyişik salmışıq. Demək, burada alınır R kvadrat bərabər 8 bölü 2, 4. R bərabər neçəyə? 2-yə. R 2-dirsə, onda H bərabər 2 kökətli 2-yə. Düzdür mü? H bərabər də olur 2 kökətli 2 vuraq 2. Bu deyir 4 kökətli 2-yə. Gətirib yerinə qoyuruq. Bu deyir 2-nin kvadratı vuraq. Bu da olur 4 kökətli 2. Bu deyir 4. 4 də 4 kökətli 2. 16 kökətli 2 bölək. Bölək 3 vuraq pi. Cavab hansıdır? E variantı. Bir yerdə səhv elədik. Nəxali səhv alındı. 15-dim. Ədədin müxtəlif sadə bölünənlərin sayı M-ə bərabərdir. Müxtəlif sadə bölünənlərin sayı parçalayalım. 3-dür M plus 1. Vıraq 5-dür M plus 1. Vıraq 2-dür M çıxab 1. Vıraq 5-dür M çıxab 1. Bunu sadələşdirəm. 3-dür M plus 1. Vıraq 5-dür qüvvətləri toplayalım. 2-M. Vıraq 2-dür M çıxab 1. Müxtəlif sayda bölünən sayı M-ə bərabər. Neçə müxtəlif sayda bölünən var? 3 dənə. Demək, onda M 3-dür. A-nın natura bölünən sayını tapın. Onda olur 3 üstü 4. Vıraq 5 üstü 6. Vıraq 2 üstü 2. Və buna natura bölünən sayı 4 plus 1. 6 plus 1. 2 plus 1. 5 vıraq 7 vıraq 3. O da 35-i də 3-ə vururuq. Bu deyilir neçə? 105. 17-yə cavab. Variantı. 18 düz prizmanın oturacağındakı 3 budan 5 ve 3 santimetr tərəflər arasındakı budak 120 dərəcə ən böyük yan üzünün sayəsi 28 olarsa ən böyük yan üzünün sayəsi 28 kvadrat santimetr olarsa prizmanın həcmini tapın. B deyək de bu kör budaklı 3 budakdır. Və aralarındakı budak 120 dərəcə. Bura 3, bura 5. Böyük yan üzündə sayəsi, böyük yan üzündə sayəsi, ən böyük yan üzündə sayəsi 28. Şurada tam görmək üçün bunu şəkil çəkdik, şəkil gətdik qıraqdan. O tərəfdəki üzün üst budağın 5 və 3 cm tərəfləri var. Bura 5 yazaq, bura 3 yazaq və bularsan ki, bu da 120-lərdir. Ən böyük yan üzü, ən böyük yan üzü. Bura yazsaq A, B, C, D, burada K, L desə. Ən böyük yan üzü, yan üzü bu A, B, C-dir. 10 sayəsi 28. 10 sayəsi 28 isə 3, 5. Onda bax, həmən bu hissə, vıraq bu hissədir. 28.
Və deyir ki, bizim prizmanın həcmini tap. Prizmanın həcmini tapmaq üçün oturacağın sayəsi bırak hündürlük. Bir də bu hündürlüyü tapmaq üçün bu sahə lazımdır. Və bu sahəni tapmaq üçün biz birinci 120 dərəcəyə görə burada bir x yazsaq. Kosinus teoremi x-in kvadrat bərabər 3-in kvadrat plus 5-in kvadratı çıxaq 2 vuraq 3 vuraq 5 vuraq kos 120. Bu deyir 9 plus 25 çıxaq 2-ni vururam 3-ə 6, 5-ə vururam 30, vuraq kos 120-imizi mənfi 2 eləmir. Bu da 15 plus 15, 20, 25 plus 15, 40, 49 eləyir. Onda x-imiz olur 7. Əgər bura 7 oldusa, onda bura y yazsam, x-y bərabərdir. Yəni 7-y bərabərdir 28, y olur 4. Y 4 isə demək hündürlük 4-dür. Və bizdən həcmi soruşur. V bərabər s oturacaq vuraq h. S oturacağını hesablayırıq. Oturacağın sayəsi 2-də 1 vuraq, 3 vuraq, 5 vuraq, kosinus 120. Daha doğrusu sinüs 120. Sinüs alfa vuraq, hündürlüğü neyse de 4. Bu delir 3 vuraq 5, 15 bölü 2, sinüs 120 ile sinüs 60'ın kıymeti, kök hattı 3 bölü 2, vuraq 4. Bu 4'ün 4'ler gitti, 15 kök hattı 3 elenmelidir cevap. 18'e cevaptı variantı. 19. P11, indiki yazının P11'den 11 yazacak. P9, bu da P9'dan 9 yazacak. Bu da 11 faktöriyel bölü 9 faktöriyel. Bu da 9'a kadar kısa gelir. 10 vura 11. Cevabı 110. 19 variantı. 20 sual, logaritma sualı. Bu sualı nice yazırız? Bakın bir tane kvadratı bir sadeleştirelim. Logaritma 3 hastan. Bu x üstü 4'ün çördən kvadratı demektir. Bu delir 4 kesir kaba 4 logaritma 3 hastan x'in çördən kvadratı. Bu delir 16 logaritma 3 hastan kvadrat x beraber de 12 bırak. Bu 2 kesir karşı. Bu 24 logaritma 3 hastan x. Plus 16. Ve bunun hamısını logaritma 3 hastan x'e bir telif. Getiririm sola. Bu 16 t kvadratı çıxaq 24 t çıxaq 16 bərabər 0-a. Hər tərəfin 8-i ixtisar aparıram. 2 t kvadratı çıxaq 3 t çıxaq 2 bərabər 0-a. Diskriminant tapıram 9 plus 16 25 t1 bərabər 3 plus 5 bölü 4 2 t2 bərabərdir 3 çıxaq 5 bölü 4 mənfi 2 eləmir. Həmən loqarifm 3 hissəsini x yazıram 2-yə. X bərabər 9-a. Loqarifm 3 hissəsindən x bərabərdir. Mənfi 2 ilə 1-ə. X-ə bərabər 3 üstü mənfi 2 ilə 1. Bu deyir. Kök altda 1 bölü 3 üstü mənfi 1, yəni 3 ilə 1. Bu deyir kök altda 3 ilə 1. Və bizdən də nəyə soruşur? Bu tənin köklərin arasını tapın. 9 vura kök altda 3 ilə 1. Bunu qoşmasına vırsam 9 vuraq kök altda 3 bölü 3 eləyir. Bu da 3 kök altda 3. O da nə olur? 20-yə cavab. Gecə 21-ci suala. Sürətdə 1, 3, 7 məxrəclər uyğun olar. 2, 5, 10 nisbətində 10, 3 ixtisar olunmayan kəsirin. Demək onda sürətdə 1, 3, 7. Demək birinci kəsirimiz 2-də 1K-dır. İkinci kəsirimiz 5-də 3K-dır. Üçüncü kəsirimiz 10-da 7K. Ədəd ortası 2-də 1, 2-də k, plus 5-də 3k, plus 10-da 7k. Toplayıb böldü 3-ə, bərabər 25-də 12. Bu da yuxarıda eləyir 10-da 5k, plus 6k, plus 7k. Bölü 3, bərabər 25-də 12. 11, 18k bölü 30, bərabərdir 25-də 12'ye. Bu da 18, 12, 6 yıxsa geri qaldı. Burada 3, 2, 6, 3 ilə də 30, 10. Həmçinin 10 ilə 25, 5 yıxsa geri 5, 2. Onda K bərabərdir. 5-də 4. K oldu 5-də 4. Bizdən soruşur. İkinci kəsin sürətlə məxrəcin cəmini tap. 5-də 3 vuraq 5-də 4. Bu deyir 25-də 12. Onu da cəmini çevirir 37. 21-ə cavab B variantı. 22 F, J, X-i tap. Uşaq belə deyək. İkinci də yazılan JX-in ümumi qiymətini birinci də apar dəyişəndə yerinə qoyuruq. FJX bərabərdir. 2X kvadratı nəyə
Kubu. Bu da 8x üstü 6. 22'ye cevap D variantı. 23 ABCD paralelogramında bucak ABK alfa bu beraber bucak AB diye burada alfa. Onda bu BK ne oldu? BK oldu tan bölüm. AB beraber 6AK. AK x ise AB olur 6x. Ve perimetre ABD beraber 42. Burada bakın şu an Y yazıyorum. Burada 6x x ise ve paralelogram ise mecbur onda bak tan bölen gayesi neydi? AB'nin AK'ya nispeti beraber olmalı BD'nin KD'ye nispeti. Yani burada 6x'in x ise burada olmalı onda 6y'in y. Ve BS'nin diğer tarafı BS'nin diğer tarafı değil. 3 perimetre olur 6x plus 2x plus 6y plus y beraber 42 ya. ABD'nin perimetre. 7x plus 7y beraber 42. X plus y beraber de 6 ya. 6 ise x plus y ile BS'e de neyse de 6. 24. Taraf tarafı şu anda böl de biliriz. Veyahut da ki yani vurursak x kare plus x'e y beraber 29. Y 2 plus y kare beraber 35. Taraf tarafı toplayak. Alınır x kare plus 2x'e y plus y kare beraber 64. X plus y beraber 8'e. Bu ne yazılır? Menfi bölü 2 sıfır parçasını değilse yokluyorum bak. 99 bırak menfi bölü 2. Çıkart 97 bırak sinüs menfi bölü 2. Üste göre 60. 99 bırak menfi bölü 2. Bakın menfi bölü menfi 3'ten %14'ü 2'ye böldü. Pi'nin yerine 3'ten %14 kuanda. Bir tam %67 edilir. 99 bırak menfi bir tam %67 edilir. Çıxaq menfi bölü 2'de menfi 90'da o da menfi 1 olur plus 97 plus 62. Bu da təqribən menfi 100 tam neçə edir? 100 tam neçə? 100 tam neçə üstünde 97 menfi 3 tam neçə bu edir 50 neçə? 50 neçə bu edir? Ama 0 qoyanda baxın 99 vurak 0 çıxaq 97 vurak sinüs 0 üstüne göre 62 burada ise en büyük kıymet hamısı 0 dedi. Zabir 62. En büyük kıymeti 62'dir. 26'ın sualı tənliyini həll edərək 3x çıxart 1 ifadəsinin qiymətini tapın. Tənliyini necə həll edirik? Yazıram bunu 5 vurab 5x çıxart 5 üstü mənfi 1 vurab 5x bərabər 24. 5x-ə bir t desək. Bu olur 5t çıxart 5-də 1 5-də t bərabər 24. Hər tərəfə 5-ə vursaq 25t kvadratı çıxart t çıxart 24. 24'e 5'e vururum 120 beraber 0'a. Buranın diskriminant beraber 1 plus 4'e 100 100'e 12.001 edilmeli. Bu neyi böyle yormuyor da özümüze en rahat yolu ne özümüzü yoruruk. Gel böyle yazalım 5 vura 502 çıxar bu da 5'te 1 502 beraber 24. 5'ten 5'te 1 çıxır da 5'ten 5'te 1 çıxanda 4'ten 5'te 4 vurak 500x beraber 24'e. İki dedim ben. Buna 500x beraber 24 bölek. 4'ten 5'te 4 edip 5'te 24. Bunda 500x beraber 24 vurak 24'te 5. 24 ile 24 geldi. X beraber nesi olur? 1 olur. X'in yerine 1 puanı getir koyuyor. Yani 3 vurak 1 çıkar. 1 daha bir 2. 27. A 5, B 3, B nöqtələri OX oxunu nəzərdən simetridir. OX oxunu nəzərdən simetridirsə, deyilən nöqtə qalır, deyilməyən əksi olur. Demək onda B-si olur mənfi 5, A-sı olur 3. A 3, B mənfi 5. İkisinin cəmi bir yerdə edir, mənfi 2. Birə cavab D variantı. Həmçin başqa vurma ola bilər. Xeyr, vurması yoxdur. Mənfi 15 edir. Koordinat başlarının nəzərinə alınanda hər ikisinin işarəsi dəyişir. Demək, B olur mənfi 1, A olur müsbət 4. Çünki mənfi A olur mənfi 4, A da müsbət 4. Bunların da cəmi edir 3, 2A variantı.
Başqa y bərabər x düzgətini nəzərə çevirəndə hər birin yeri dəyişir. Yəni a olur sağdakı 2, b olur mənfi yerlərdə 2 ilə mənfi üçüncə mənfi 1. Hasilin mənfi 6, 3-ə b variantı qutarır. Başqa heç nə yoxdur. Gəl 28 birinci qrup uşaqları üçün alfa və betə uyğun tərəflər perpendikulyar olan bucaqlardır. 3 alfa plus 3 betə bərabər 400. Uşaqlar nə edir? Bir dəfə betənin alfaya bərabər olmağını tapırıq. 2 alfa plus 3 alfa bərabər 400-ə. 5 alfa bərabər 400-ə. Alfa bərabər 80. Alfa 80 isə betənin mümkün qədər ikinci halı da var. İkinci hal nədir? 2 alfa plus 3 betə bərabər 400. Alfa plus betə bərabər 180-dir. Tərəf tərəfə çıxsaq, bu alfa plus 2 betə bərabərdir. 220-yə. Tərəf tərəfə belə çıxmıyor. Ən rahatı hər tərəfin 2-yə vura sonra 2 alfa plus 2 betə bərabər olsun 360-a. Tərəf tərəfə çıxanda betə bərabər 40-a. Betə 80 və 40. 80 plus demək alfa 80, onu betə də 80. 80 plus 40 o deyir 120. 29. 0 kiçik alfa kiçik 90 olarsa bu ifadənin kos alfanı tapın. Demək 4 sinüs kvadrat alfanın və sinüs alfaya bir t deyirik. Onda olur 4 t kvadratı çıxar 9 t plus 2 bərabər 0-a. Diskriminant bərabər 81 çıxar 32. Bu yədir 49. T1 bərabərdir. 9 plus 7 bölə 8. 2. T2 bərabərdir. 9 çıxar 7 bölə 8. Bu da 8-də 2, o da neçədir? 4-də 1. Demək, sinus alfamız 1-ə bərabər 2-yə, sinus 2 ola bilməz. Sinus alfamız bərabər 4-də 1-ə, onda kos alfa bərabər, kök altda 1 çıxaq, sinus kvadrat alfa. İzah sualı qorxmayın, cavab kvadrat mənfi də kök altda alına bilər. Bu deyir 1 çıxaq 16-də 1, bu deyir 16-da 15, o deyir 4-də kök altda 5. Belə bir cavab alınır. 30-cu sual. Üçbucaq ABC-də BD tən bölənir. Üçbucaq ABC-də BD tən bölənir. Alfa alfa. AE medianı perpendikulyardır. Və BC bərabərdir 2AB-yə. BC bərabər 2AB. AB x isə BC-miz olur 2x. Olduğunu deyir, ispat edin. Bu necə yazılır? Şurada əsas məsələ burada budur ki, üç bucaq ABEF kimi də üç bucaq ABE-də üç bucaq ABE-də idi. Alfa alfa. Əgər bura çəkilən tən bölən BD tən bölən də çəkilən tən bölən. Əgər burada 90 dərəcə yaradılsa, onda demək bu həm də nəymiş? Həm median imiş, həm də hündürümüş. Həm median, həm hündürü isə onda AO bərabərdir OE-yə. Onda bu bərabər yanlış bucaqdır və burada da bura bərabərdir. Və onda bərabər yanlış bucaq olunur. Bura burada x-dir və həmçinin bura x-dir. AE də median olunur. Bura burada x-dir. Onda alınır ki, BC bərabər 2x-dir. Yəni burada çətin bir şey deyil, asan bir izahdır. Situasiya ikinci qruplar üçün ferma. Fermadakı inək, keçi və qoyunların ümumi sayı fermada inək və keçilərin inəyə bir x deyək, keçiyə y deyək, qoyuna da bir a deyək. Üçünün sayı x plus y plus a bərabər 320-yə. Keçilərin sayı qoyunların sayının 5 dəfə azdır. Keçilərin sayı qoyunların sayının 5 dəfə azdır. Onu qoyunlara mən deyək ki, x deməzdə bura bir b yazsaq. Keçilərin sayı qoyunlar sayını x yazsaq, keçilərin sayı qoyunlar sayını 5 də yazdıq. Qoyunlara 5x yazsam, keçi olur 2x. Bu olur 2x. Sonra deyək ki, gün ərzində bir inə, bir keçi və bir qoyun yedirək, quru otun miqdarları 3 bölü 2 bölü 2 nisbətindədir. Bu nədə saxlayır? Deyək, heyvanların ümumi sayının 5-də 2-si inə olarsa. Heyvanların ümumi sayı, yəni 320-nin B bərabər 320-nin 5-də 2-si. 32 ilə bu gedir 6, 64, 64, 2 vuram 128. İnə oldu 128. Yerdə qaldı 6x bərabər 320 çıxar 128. 6x bərabərdir. 10-dan 8-in 2-si, 11-in 2-si 9, 192, x-ə bərabərdir. 3,
2. 32. Bura olur 32. Buraları 5'te 2'ye vuram 160. Diğer koyunların sayını tabi. Hem koyunların sayını tabi hem keçilerin sayını. 29. Sual. Bütün ineklerden günlük sağılan 250 litre. Bütün ineklerden günlük sağılan inek ne kadardı? 128. 128 inekten günlük sağılan 250 litre sütün 20 faizinden 250 litre sürüyün 28 faizinden 258 28 faizinden tapa 25'e kısa gelsin burada kalsın 10 burada kalsın 4 14 28 7 oldu 70. Kesilerden ve koyunlardan birlikte günlük sağılan kesilerden ve koyunlardan birlikte günlük sağılan 50 litre sütün ise hamsından peynir alırım. Yani 50'den de peynir alırım. 50 kilogram peynir. Günlük sağlanan bütün sütün, günlük sağlanan bütün buradan da 70. Günlük sağlanan bütün sütün neyse faizinden peynir hazırlanır. Günlük küderliği kesen ve koyuların bir litre. Bu değil 300. 300'ün 70 burada 120. 120 300'ün neyse faizi. Veya bir de 300'ün x faizi beraberdi 120'ye. Bundan da bu kısa geri kaldı. 3x beraber 120'ye. X'e beraber neyse 40. 40 faiz. 33. Koyunlar günde bir ambardaki kuru otun 80 kilogram yer. Koyunlar ne kadar yedi? Koyunlar 32. 32 koyun 80 kilogram yer. Yeni bitirmiş ot kurdukta kütlesinin 70 faizini itirirse yeni bitirmiş ot kurdukta kütlesinin 70 faizini itirirse fermadaki bütün hayvanların günlük yemini temin etmek maksadıyla bu ambara yığmak için neyse kilogram ot bitirmelidir. 32 koyunu hashtag bilen bize bu evvelde bir mesele vardı. Şartta dedi ki gün arasında bir inek, bir keçi ve bir koyunu yediler kuru otun miktarları 3-2-2 nispetindeydir. Kuru otun miktarları 3-2-2 demek 3 B'de birinci de 3K öbüsünde 2K öbüsünde 2K bu 5-7K beraberdi. Opsiye ne kadar yem vardı? Gelin buraya meseleye. Situasyon. Koy bir otun 80 kilogramını yer. Şimdi koyunlar ne kadar yem verir? 80 kilogram. 80 kilogram yem verirse gelip bu situasyonun en evveline burada başlasalım. Koyunlar ne kadar yedi? Koyunlar 2K'ydı. 2K'ya 80 kilogram yem verirse onda bir koyuna ne kadar yem verir? Bir koyuna 40 kilogram. Onda 40'ın her birini buraya vursak burada olur 80. Burada olur 120. Ümmi onda ne kadar yem olur? Ümmi 120 plus 80 plus 80. Çünkü 3-2-2 nispetle. Bir de 280 kilogram yem lazım. 280 kilogram ümmi yem lazım. Ve diyor ki yeni bitirmiş ot kurdurdukta kütlesinin 70 faizini itirirse. Kütlesinin 70 faizini itirirse ne kadar kalır? 30 faiz. Demek x'in 30 faizi beraber nesiye bize ne kadar kalır? 280'da. Bu 30'dan 37 kaldı. 3x beraber 2800'e x'e beraberdi. 2800 bölü 3'e. Yani cevap böyle bir şey kalır. Bir de kalsa da hiç olmaz. Korku yoktu. Eziyete karşılık kanala abone olmayı unutmayak. Sağ olun.